Samux rayon polis şöbəsi əməkdaşlarından keçirdikləri əməliyyat tədbirləri nəticəsində qanunsuz olaraq narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən Göranboy rayon sakini Tahir Bədəlov saxlanılıb. Onun əlindəki çantaya baxış keçirilən zaman 3 kilogram 640 gram çəkidə narkotik vasitə marixuana aşkar edilərək götürülüb. Bundan başqa şübhəli şəxsə məxsus çantadan bir ədəd istifadəyə yararlı lülə və qundağı kəsilmiş tüfəng də aşkarlanıb. Saxlanılan şəxs maddi sübutlarla birlikdə istintaqa təhvil verilib, faktla bağlı araştırmalar devam ettirilir. 2 ilə yaxın istifadə edirəm. Gözürdüm geldim. Bak, altdan eşardım silah da gördüm var. Gözürdüm geldim Samux rayonuna. Dedim gedim orada bir balık yiyeyim. Bir de orada ağaçlık zat olur. Ora atarım bunu, silahı da atacağım çöle. Silah mal lazımdı, mal bu lazımdı. Gelen de dedim biraz götürerim. Gelip istifade edelim daha. Onu orada gizlederim. Geldik, maşından geçin, düştüm. Polis emektaşlarım ben sakladım.